Cəlilabad rayonunda uşağın ölümü ilə nəticələnən bədbəxt hadisə baş verib. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo istinadən bildirir ki, hadisə rayonun Uzuntəpə kəndində qeydə alınıb. Belə ki, 2021-ci il təvəllüdlü azyaşlı nəzarətdən yayınaraq qonşuluqdakı evin ikinci mərtəbəsində yerləşən açıq balkona çıxıb. Burada oynayan uşaq müvazinətini itirərək yerə düşüb və ağır xəsarətlər alıb. Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılan azyaşlının həyatını xilas etmək mümkün olmayıb. Baş vermiş faktla bağlı araşdırma tədbirləri aparılır.